Şahit Mən Xətai, Nəseyni, Dövrüs Məhəmməd Füzyolu, Dövrün Nizami də demək ki, 11-ci əsrdə Xoğanın Nizami Azərbaycan ədəbiyyatı, dünya ədəbiyyatı xəzinəsi öfəfələrini vermişlər. Çoxdur o dövrəndə tanınan ki, Nizami Xoğanın bu birilərin atan şəhəm Əbubla Gəncəvidir. Və Füzyolu ilə Nizaminin arasında 4 ildən sonra intibat dövrünün nümayəndəsi olub Füzyolu, Şahit Mən Xətai, bir də şeyləsindir. Vaqif nə Azərbaycan realist poeziyasının bünövrəsi qoyuldu və bundan sonra da inkişaf başlandı. Və Quba ədəbi mühitinə gəldikdə bizim, deməli ki, yazarlarımızın ən çoxu indi tanınanlar varlar, Dərxan Ağlı Emindir, Xəyalidir, Məhsindir, yəni ümumiyyətlə çoxdur bu adamlar və 1873-cü ildə elə Həsən Bey Zərdabi ikinci qədəsin deməli ki, neşrə başlayanda orada da Qubalı şairlərinin nümunələr orada verilir. Və əsasən 1905-1918-ci illərdə indiki dövr həmin dövrün təkrarına bənzəyir. Yenidən 20-ci əsrin intibah dövrü başlandı. Ədəbiyyatın, poeziyanın, nəsrin ən böyük görkəmli nümayəndələr yarandı. Jurnalistikanın əsası qoyuldu. Cəfər Cəbarlı kimi, Mikail Müşfiq kimi, Cəlil Məmmədquluzadə kimi və Mirzə Rəkbər Sabir kimi, Nəriman Nərmanov kimi insanlar həmin dövrdə Əbdürrəhim bəy Haqverdiyə kimi, ümumiyyət çoxdur bunlar, şəhərdə olmaq çoxdurlar. Onlar deməli ki, hesab edək ki, 20-ci əsr Azərbaycan ədəbiyyatının bir növrəsində qoyurlar. Və bu inkişaf prosesində Sovet dövründə Sovet ədəbiyyatının nümayəndələrinin də hamı Tanrı Səmədoğlundur. Ondan sonra Məhməd Rahim deyir, yoldaşlar, Bəhtər Vahabdazı sonuncudur. Çox bu adlarını çəkmək istəyirəm. Və Quba ədəbi mühiti də bunlardan kənarda qalmayıb. Həmin dövrdən başlayaraq, mən indi gələm 1956-cı ildə Qubada Şöhrət Bəyəsinin əzində gənc ədəbiyyatçılar dərnəyə yaranmışdı. Həmin dərnəyə o vaxtı rəhmətlik Qahir Mövqonov rəhbərlik edirdi 1963-cü ildə kimi. Sonra Məhməd Hoca Mirzəyev rəhmətlik ona rəhbərlik elədi və 73-cü ildən ta 92-ci ilə avqust ayına kimi həmin Gülistan Elmi Meclisi rəhbəri olmuşdu. Bu da 73-cü 92-ci ilə bu dövrdə, kimlər yetişmiş? Bax, sadalıyam. Namettin Mirzəxanlı, Yusuf Həsən Bey, rəhmətlik Vaqif Musa, sonra yerli olan Tofiq Nurəli, sonra Tahir Aslanlı. Tahir Aslanlı, Allah rəhmət etsin olaraq. Yox, bilmirəm, Allahım sana adam deyir. Ələkbər Salahsadə. Yəni, mən bu dərnəyi gəlib edən adamlar deyirəm o dövrdə. Onda ədəbiyyatçılar dərnəyi çox edir. O dərnəkdən yetişən və bugün də bizim üçün, hamımız üçün, demək ki, öz imzasına təsdiq olunan, hələ 8-ci dövründə Ramiz Qusarçaylı, həmin bu dərnəyin yetişən nümayəndələrindən aramızda yaşayan adamdır. Və Gülistan Ədəbi Məclisi o dövrdə öz demək söhbələrini ona görə verdi ki, demək biz təkcə o yazarları yox, məktəbdə oxuyan şairləri araşdırıb, aşırı şair, onların şeirlərini səhifələr verdik qəzetdə və onların haqqında, indi onların, mən fəxr edirəm ki, o zamanların çoxu bir dəfə Respublikamızda sanılır və mən bununla həqiqətən fəxr edirəm ki, bugün Quba ədəbi mühitinin inkişafında həmin Gülistan Elmi Ədəbi Meclisi bugün davam edir. Abbasova Başxanovdan bəri həmin Gülistan Ədəbi Meclisi Azərbaycanda Şimal bölgəsində yox, bütün dünyada Azərbaycan şairlərinin, yazarlarının tanınmasında böyük rol oynayır. Tək şey bunu göstərir ki, Abbasova Başxanovun dövründə Cəfər Quluxanın Xan qızı Natəvan, Mehdi Quluxan, Natəvanın əmisi. Ondan sonra, bu dəqiqə deyim, Dərbətdən, sonra Bakının özündən, Mecmur, sonra Seyid Əzim Şirvani kimi adam, həmin bu dərnək ilə meşhurlaşırdılar. Bu dərnək ilə şehirlərini göndərdilər, onlar da Mecmur Şuarəyə göndərdilər. Demək 5-6, 3 dənə dərnək var idi orada. Bugün Qubalıların, demək Quba ədəbi mühitinin Azərbaycan ədəbiyyatında tutduğu mövqe çox böyükdür. Mən özüm,